Salam, hörmətli, dəyərli izləyicilər. Bu günlərim mən sizə 21 mart, 23 sentyabr tarixlərində şəkildən gördüyünüz kimi günəşin vəziyyəti, yerdə baş verən proseslər və bu zaman şimal-cənub yarımkürənin hansı fəsil müşahidə olunur. Bunları izah etməyə çalışacağım və çalışdığım qədərilə sinif kitablarında verilən əsas məqamları 7-ci sinifdə verilən bir şəkildir. Yəni, bu üzrə əsas məqamlar, üzrə izahlar verməyə çalışacağım ki, biz imtahana az qalıb və burada bəzi əsas məqamları öyrənə bilək. Deməli, burada iki əsas tarix verilib. 21 mart, bir də 23 sentyabr. 21 mart deyəndə biz əsas məqam nəyə başa düşürük? Yəni, 21 mart deyəndə günəşin zenitdə olduğu məntəqə bərabərdir ekvator. Ekvatorda günəşin zenitdə olduğu məntəqə, baş hərflə yazılıb, günəşin zenitdə olduğu məntəqə bərabər ekvator. Zenit nədir? Yəni, ekvatora 90 dərəcə uzaqlıqda düşür. Bu ekvator xəttidir, burada görünür. Görürsünüz bunu? Bu da 90 dərəcə uzaqlıqda düşür 21 martda. 21 martda günəş ekvatorda zenitdə olur, özünüz də görürsünüz burada. Yəni 90 dərəcə uzaqlıqda düşür. Bu zaman burada gecə-gündüz xəttinə baxın. Gecə-gündüz, bu gecə-gündüz xəttidir. Həmin o gecə-gündüz xətti tən ortadadır. Yəni 21 martda günəş ekvatorda zenitdə olan zaman 21 mart tarixində günəş şüaları həm bərabər paylanır. Şimal və cənub, bura və cənub. Günəş şüaları bərabər paylanır. Bir də 24 saatın 12-si gündüz, 12-si də gecə olur. Ancaq tarix olaraq olur 21 mart tarixində. Bu olur, deyək ki, gecə-gündüz, yaz gecə-gündüz bərabərliyi buna deyilir. Günəş ekvatorun zenitdə olur, 90 dərəcə uzaqlığında düşür. Günəş şüaları bərabər paylanır, gecə-gündüz də 12 saat deyək ki, təşkil edir. Və günəşin düşmə bucağı da biz buradan baxırıq, görürüksə, ekvator 90 dərəcədirsə, qütbə, şimal və cənuba gedəndə, bu istiqamətlərə gedəndə, deməli, günəşin düşmə bucağı azalır. Ekvatorun qütblərə doğru getdikcə, günəşin düşmə bucağı azalır. 21 mart, 23 sentyabrda tarixlərində günəşin düşmə bucağını tapmaq üçün bizə, deyək ki, bu düsturdan istifadə olunur. Günəşin düşmə bucağı bərabərdir 90 dərəcə çıxılsın verilən baş hərflərini yazırıq məntəqənin coğrafi enliyi. Yəni 21 mart 23 sentyabr tarixi üçün ancaq 21 mart 23 sentyabr tarixi üçün məsələn günəşin düşmə bucağını tapmaq üçün məsələn Bakı yerləşir 40 şimal endarəsi. Günəşin düşmə bucağı bərabərdir 90 çıxılsın 40 şimal endarəsi bərabərdir 50 dərəcə. Deməli, Bakıya 21 martda 50 dərəcə uzaqlıqda düşəcək. Bu tənasübdən istifadə edirik. Bu ancaq doğrudur, bu 21 mart 23 sentyabr tarixində. Və 21 martda şimal yarımkürəsində yaz fəsli başlayır, cənub yarımkürəsində isə payız fəsli başlayır. Keçək 23 sentyabr. 23 sentyabr tarixini biz görən kimi yenə günəşin zenitdə olduğu məntəqə ekvator. Yəni, bura 90 dərəcə uzaqlıqda düşür, buradan da görünür. Və 23 sentyabrda şimal yarımkürəsində payız başlayır. Payız. Cənubda isə yaz fəsli başlayır. Və günəş yenə ekvatorda zenitdə olur. Ekvatordan zenitdə olaraq 23 sentyabr tarixindən başlayır günəş cənub yarımkürəsinə getməyə. Və cənub yarımkürəsinə gedəndə, deməli, yaz fəsli cənub yarımkürəsində olur, payız fəsli şimal yarımkürəsində olur. Və yenə dedik, günəş şüaları bərabər paylanır. Həmin tarixdə 21-23 sentyabrda deyək ki, yarısı bura, yarısı da şimal və cənub yarımkürəsində paylanır. Və gecə-gündüz xəttində yenə biz baxırıq ki, 12 saatdır. Bu gecə-gündüz xəttini baxmaq lazımdır. Bunları əsas götürmək lazımdır. Çünki şəkillərdə buna baxaraq biz hansı
fəslin hansı tarixin olduğunu tapa bilərik. Bu verilibsə bərabər ya 21 martdır, ya 23 sentyabrdır. Və günəş deyək ki, ekvator zenitdə olur, 90 dərəcə düşür. Yenə günəş şüaları qütbə doğru getdikcə azalır və gecə-gündüz də 12 saat olaraq dəyişir. Yenə 23 sentyabr günəşin düşmə bucağını tapmaq üçün bu düsturdan istifadə olunur. Deyək ki, günəşin düşmə bucağı bərabər 90 çıxılsın verilən məntəqənin coğrafi enliyi. Əgər bayaqdakı kimi 40 şimal dairəsində 50 dərəcə düşürsə, 40 cənub dairəsində də bərabərdir 50 dərəcə düşür. Niyə? Çünki biz bilirik ki, biz dedik ki, 23 sentyabr, 21 mart günəş bərabər paylandığı üçün günəş şüaları. Ona görə eyni paralellər üzərinə, daha doğrusu fərqli şimal, biri şimal, biri cənub yarımkürəsində olan paralellərə, dərəcələr eyni olanlara günəş şüaları eyni dərəcə, eyni bucaq altında düşür. Bu da həmin tarixlərdə günəşin yerin mərkəzinin ekvator üzərində zenitdə olması nəticəsində baş verir.